Her evden bu şehirde üz üze gelmeyeceği. Şimdi olar. Ölüyle mi seni bu şehirden itirim ha? Seni... Yabır edeyim. Dinle! Yok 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 yok. Böyle elemeyek. Aha. Ben bilirim ki sen benden elektrik alırsın. Kimdi? Ay sen olsun yeri değil. Aha. 5 noyabr 2004. yıl tarihli fermana esasen yaradılan Azerbaycan İctimai Televiziya ve Radyo Yayımları Şirketinin tam adı neydi? Pas. Ne? Ne? Pastalım. Bu işe iştir. Aha. De görüm kimdi onlar? De görüm kimdi onlar yoksa göndereceğim seni hoppalara. Ayşe. Ne hoppalara? Bir bak. Çok sağ ol. Aha. Ben bilirim ki sen çok yakışı oğlansın. Ama senin ucubatından neçe gündür detektif okuyorum. El öz hoşundan değilen de kimdi onlar? Ha? Kimdi? De. Sen ölüyorsun kitabın ki çırparam tepeme. De. Yeni kitabı. Zalonun kitabını bağlayacağım. Dinle danışkanım kimdi ola? Kimdi? Çözüne. Coşku. Kimdi? Coşku. Ha? Bekem danıştın diyen onun ağzındakini çıkar da. Çıkar. Hı. De. Kimdi olur? Kimdi? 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 Dinle. Cevap ver. Hiç kim bilmir? Dekabr ayının 10'u saat 21'de televizyonun en sirli şovsu Maska başlıyor. Ağa. Yok, eləmiyim. Mən tramdan bırakıyorum. Mən ağlatacaksınız. Yaxşı, keçmiş həmkarımızdır da eləmiyim. Olmaz. Dostluq var, hürmet var. Bizim dedektivlərdən bir fərqimiz olsun. Kardeş, o nədir, topuq uzadırsan mənə, mən nələr gördüm. Bu boyda qayçıyla üstümə gələn coşkunu gördüm. Həqiqətən bir dənə məsələ deyim. Orada, deməli, boş bir yerdə, atılmış bir yerdə təsəvvürləyin. Heç kəs yox, soyuq axşamdır, qış axşamıdır, payız axşamıdır. Su ilıq idi ki olmasa? Biraz, yəni suyu bir sənəcə ilıq edirdilər, isti edirdilər, 30 saniyə sonra olurdu bumbuz. Yəni su. Neçə dəfə çıxdılar izin o suyu? Əslində dəfələrlə, bir neçə dəfə açığı, yəni düşünürdüm ki, mən oradan səhərsi günü 100% mən əməlli xəstələnəcəm. Çünki təsəvvür edin ki, oturmuşdum və əllər, ayaqlar artıq baba belə sirkənir, özünü asıl deyil, özümü saxlaya bilmirdim, artıq o qədə idi, soyuqdan ölürdüm. Hətta Muradı, nə bilim, Nigarı bilmirdilər mənim üçün neynəsinlər ki, yəni soyuqdan ölür də və təsəvvür edin ki, operator yerini dəyişir, naqillər yerini dəyişir, nə bilim, oyan ben və haradasa bir saat 8-9-un yarısı biz getdik çəkiliş meydançasına, saat 12-in yarısı çıxdı ay, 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 və 12-nin yarısına qədər mən belə suyun altında qalmışam. Xəstələnmədin sonra? Xəstələnmədim, sonra mən başa düşdüm ki, mən xalqam, yəni həqiqətən özümə yəni sözün yaxşı mənasını təəccüblənmiş oldu ki, nə edəcəm ki, yəni heç də olmadı. Səhərsi gündə bizdə çəkilişlər var idi, ilə gəlmişkən, maskanın çəkilişi idi və rahat getdim. Amma bir məqamı deyin, deməli orada ən xoşum bu anonsu çəkəndə Kamiləsi olsun, Faiq Ağayev olsun, Murad olsun, Nigar olsun, ən belə rola girən Coşkun Rəhimov idi. Aktyordu, aktyordu da. Təsadüfə deyil. Öz üstümə elə qışqırır ki. Aktyordu da, ağa, elə də olmalıdır. Baxışlar onun üstünə qışqırmazlar da. Həqiqətən qorxurdun. Gəlir qayçı, gəlir qayçı, bax burada deyil, amma özü iti qayçıdır. Özü hər dəqiqədə də onu iti deyil. Ağa da deyə bilmir ki, ay Coşkun, bu danır, layihədir, layihədir. Danır, şok verir, yəni də diskindim bir dəqiqə. Bir saniyə, nə olma bəs sizin... Mən axı öyrənməmişəm, belə bir məsələlər idi, həqiqətən çox çətin çəkimlər idi. Əslində, sən hazırlıqlardan danışırsan, sən danışanda biz bunu öz gözümüzün qabağında canlandırırıq. Təsəvvür edirik ki, nə qədər maraqlıdır, eyni zamanda da çətindir. İstəyərdik ki, elə bu hazırlıq mərhələsindən danışasan, ağa, necə gedir hazırlıqlar?
Ve ümumiyyətlə şovda ən həyəcan verici nədir? Səhnənin həyəcanı haqqında, bu belə deyək, kadr arxası məqamlar haqqında. Əvvəla mən sadəcə buradan doğrudan da çalışan bütün əməkdaşlara rəhbərliyə dərin təşəkkürümü bildirmək istəyirəm bu layihəyə görə. Nəyə görə? Çünki elə şəhərlərdən də oxuyuram. Yazırlar ki, o bizdə də olacaq. Vau, möhtəşəmdir, əladır. Dostlar, həqiqətən o göründüyü qədər var. Hətta görünmədiyi qədər var. Çox böyük layihədir, çox ağır layihədir və mən düşünməzdim ki, nə vaxtsa mən bu cür böyük layihə, yəni mən düşünməzdim ki, bu cür çətin layihə ola bilər. Yəni təsəvvürün, yəni məndə cəmaat nədir var, layihəsi var, beynəlxalq layihədir, çox bəyəndiyim, çox sevdiyim və çox məsuliyyətlə yanaşdığım bir layihədir. Mən o layihəyə girəndə istərsiniz həyəcanlı hiss edirdim və çıxış eləyəndə artıq yəni bir növ özümü toparlayıb çıxırdım. Və təsəvvür edin ki, cəmaat nə deyir? Çox sevdiyim bir proqram mənim gözümdə oldu, bilirsiniz, nə? Balaca bir layihə. O qədər, həqiqətən çox kiçildi. Gözümdə çox kiçildi və düşünürəm ki, o... Nə var ki, bunun aparmada? Yəni, ona sanki, Ya fiziki ağırlığı baxımından təbii ki, yəqin ki. Çox çətin, amma bununla bərabər çox maraqlı. Təsəvvür edin ki, nə qədər orada, bəlkə də yüzlərlə insan çalışır bir layihədə. Mən hətta ora gedəndə dedim ki, ictimaiyyədə adam qalmayıb, hamı buradadır. İnsanların sayı demiş ki, maskalar nə qədərdir, ağa? 12 maskadır. Deməli, 12 maskadan, deməli, biz bir-bir hər həftə bir maskanı açacaq. Biləcəyik ki, bu maskanın arxasında kimdir. Mən sizə birini deyim. Amma bilirəm, bu ola bilər ki, mənim sonuncu efirim olsun. Amma istənə alacaq. Deməli, orada bir maska var. Təsəvvür edin ki, qaldırır və maskanı çıxarır. Təsəvvür edin ki, mən dəfələrlə xahiş edim ki, bir dənəsini deyim də, yəni, nə deyir ki, əziyyət çəkəcəm, filan oyan bəyən. Açığı bilmirəm, deyə başa düşürsünüz, onu deyə bilmirəm. Buydu deyəcəyiniz. Yəni, bilsin. Biz də göstəyirik. Valla, məşhurdurlar, çox məşhurdurlar. Hamı məşhur, bütün iştirakçılar məşhurdur. Bütün iştirakçılar məşhurdur. Azərbaycan məşhurları orada var. Orada blogger ola bilər, orada aktor ola bilər, idmançı ola bilər, müğənni ola bilər. Yoxsa necə təqdim olunur? İnanırsın, məsələn, Azər çıxsın, öz səsini oxuyacaq. Öz səsini oxuyur. Sadəcə mahnılar tamam fərqli formatda gedir. Bu mənada artıq, yəni, təsəvvür edin ki, bizim alışdığımız Dənizin ifa etdiyi mahnı var da, düzdür. Yəni, onun öz boğazları filan. Amma Dənizə tamam başqa bir mahnı verilir. Və Dənizə artıq tanımırlar. Texniki imkanlar da bura müdaxilə. Qətiyyən. Yalnız bir mənada, bir məqamda maska özü haqqında ipucular verir detektivlərə və tamaşaçılara. Onda səs dəyişilir texniki olaraq. Səsi belə gəlir. Mən indi sizə. Hə, danışanda. Ancaq danışanda. Amma digər halda özü oxuyur. Və detektivlər də buna girib qalırlar. Baxırlar belə ki, nə baş verir? Yəni, filan kəsdir. Deyirlər, Azər Süleymanlıdır. Açırlar dəniz sadəyə. Yox, açmırlar. Hara açırlar, açdılar bu deyək. Açırlar ki, açmırlar, aça bilmirlər, təsəvvəyə baxırlar ki, sonra növbəti ifadə deyirlər ki, yox, bu Azər deyil. Bu, nə bilim, Salih Bağırovdur. Yeri gəlmişkən, sabah dedektivlər olacaq, əziz dostlar. Dedektivlər özləri çox şoktadırlar. Azərbaycan efirində. Dedektivlər özləri şoktadırlar. Dedektivlər özləri, inanırsa, belə qalırlar. Belə qalırlar ki, bu nədir də? Yəni, bu nədir həqiqətən? Amma burada məqsəd dedektivlərin aşkar eləməyidir ki, kimdir o maskanın altındakı. Yoxsa sadəcə olaraq seçməyidir ki, əgər səsi xoşuna gəlirsə, deyir ki, mən səni seçirəm ki, növbəti etapa keçirsən. Yox, tapmalılar. Funksiyası ondan ibarət ki, kim olduğunu təyin etsin. Bəli, ondan ibarət ki, onlar tapmalıdırlar. Hərəsinin öz fikri var. Hərəsinin, qeyd edim ki, detektivlər hər biri. Buradan Faiq Ağayev də salamlayıram. Coşqun Rəhimova da, Nigar Camalda, Muradı da, Kamiləni də. Hamısı möhtəşəmdir. Hər biri çox fərqlidirlər, dostlar. Özünüz, baxın, Kamiləni düşünün, Nigar Camala düşünün. Yəni, Faiq Ağayev, Murad Arif və Coşqun Rəhimov. Hər biri çox fərqlidirlər. Və fikirlərdə fərqlidir, yanaşmalarda fərqlidir. Və onlar bilsiz nəyə baxırlar. Bir saniyə siz gördünüz, filan yerdə əlini belə elədi maskada. Bu, bəlkə filan. Başa düşürüz, müzakirə o qədər dərin gedir, o qədər maraqlı gedir. Mən özüm diyanına təsəvvür edirəm ki, mənəm maskada və qarşıma detektivlərdir. Onlar artıq danışırlar, müzakirə edirlər. Mən özüm qalıram ki, doğrudan, axı mən də bilmirəm.
Mən də bilmirəm axı maskanın arxasında kimdir. Əziyyət verdilərə sənə oydu. Çox azlığın özü də bilmir. Həqiqətən bilmirsən. Və sənin maraqlıdır. Sən fikirləşsən, dönürsən ki, bu xanımdır, bəydir. Təsəvvür, dostlar, vallah deyirəm, bilmək olmur ki, xanımdır, bəydir, onu da bilə bilmirsən. Yəni, təbiidir, elə maskalar var ki, orada görürsən də, yəni, silüetindən görürsən ki, bu xanımdır da, aydın məsələ, yox, bəydir. Amma elə maskalar var, bilmirsən ki, bu bəydir, yoxsa xanımdır, yəni, bilə bilmirsən. Çox məsələn anonsda gördü izləyək də izləyək amma bax məsələn bax indi gəl anons izləyək davam edərik yəni məqama baxarsınız. Dün onu saat 21-də maska başlayır. Ay Allah mən baxdım heyecanlandım. Demək istədiyim var dostlar deməli təsəvvür edin ki gördünüz orada canavarı. Bəli. Mən canavarı dəvət edirəm. Deyirəm ki qarşılayın canavar gəlir. Vallahi canavardan qorxdum. Yəni bildiyiniz rəsmən qorxdum. Maska o qədər möhtəşəm idi, gözləri çox orijinaldı bu ondan. Ağız falan. Yəni təsəvvür onu canlı görsəm və gəldi, artıq çatanda, yəni qeyri-ixtiyar mənə bir dənə belə elədi canavar. Qeyri-ixtiyar qorxdum. Yəni çatan səni niyə qorxdu? Axı dedim, yo. İnansız qorxdum. Maska o qədər möhtəşəm idi və yeganə maskalardan biridir ki, detektivlər onun arxasında bəydi, xanımdı bilmirlər. Nə maraqlı. Müzakirə edirlər, hərəsi bir ad deyil, bilmirlər. Ağa, bəs iştirakçılar bir-birini tanıyırlar? Yox, onlar da tanımırlar. Heç kimi, heç kimi. Ay, ağa, elə maraqlı. Vallahi özüm-özüm onu tanımıram. Ağa, bu layihə teleməkanın doğrudan da o həyəcanlı, baxımlı, şöhrətli öz yerində ən sirli layihələrindən biridir. Çox sirlidir. Və burada məxfilik məsələsi çox önəmlidir. Maraqlı. Bunu necə qoyursunuz? Bax, əminəm ki, özündən də səni soruşurlar, sual eləyirlər. Bu məxfilik ümumiyyətlə bu layihədə necə yerinə yetirilir? Tanıdığınız məşhurlar var da, düzdür? Hər birinizin tanıdığı məşhurlar var. Və həmin məşhurların avtomobillərini də deyim, tanıyırsınız. Yəni. Məsələn, Faiq Ağayevin avtomobilini FA-222 gördü, yəni Faiq Ağayevin maşınıdır. Bu maskalar da məşhurlardır, onların da maşınları tanınır. Onları xüsusi maşında gətirirlər. Onların büsbütün, yəni hər daxil olarkən gördünüz bəyəqlər bağlı, hətta ondan da çox bağlayırlar. Yəni büsbütün bağlıdır. Üzündə də güzgü maskadır, bəl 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 ki. Heç bilə bilməsən ki, xanım da bəydir girişindən, yerişindən, çünki bilmək olmur. Yəni, o qədər məxfi gətirilir, o qədər məxfi aparılır. Bilməm, yəqin ki, bir-iki nəfər kim-ki, məsələn, bəlkə bilirlər. Yəni, heç kəs bilmir. İştirakçılar, bəd yanıb burada, deyək ki, gördüyünüz, bəyəqləri gördünüz, orada nar maskasıydı, yanında canavar maskasıydı. Nə bilim, Molla Nəsrəddini gördünüz. Çox şirin, belə ləzzətli, cırtdan var. Onlar hamısı yanbayandılar, onlar özləri bilmirlər ki, bu maskanın arxasında kimdir. Heç kəs bilmir də, heç kəs. Ona görə gözəl bir slogan var ki, gəlin bərabər bilək. Təşəkkür edirik, uğurlar diləyirik. Çox şad olduq səni görməyə. Çox sağ olun, təşəkkürlər. Mən bir təklif eləmək istəyirəm dinləyicilərimizə, bizi tamaşaçılarımıza, bizi eşidənlərə, bizi hal-hazırda izləyənlərə. Maskaya ayın 10-u, axşam saat 9-da baxın. Bu ayın bazar günü, axşam saat 9-da baxın. Çünki həqiqətən bir dəfə baxacaqsınız. Və bu layihə sizi aparacaq, çox dərinə aparacaq. Özünüz detektiv olacaqsınız. Detektiv olmağa hazırsınızsa, ayın 10-u bazar günü axşam saat 9-da izləyin. Sabah da detektivlər, sabah xeyir. Azərbaycan efirində qonaqdır dostlar. Sonda isə həmkarımızın daha bir belə deyək istedadını sizə təqdim eləyəcəyik. Onun bizim ötən bəli yeni il buraxılışımızda bir qəşəng dueti var idi Aşıq Samirə ilə. Həmin mahnı ilə tamamlayırıq. Sağ olun. Sağ olun.